Turbaz başladı. Dəvə biznesi ilə məşğuldur iştirakçımız. Bütün dəvələr sənindir. Hamısı mənimdə qardaş. Maştağa kəndinin adını çəkəndə meyxanaya da düşür. Turbaz gəlir, bugün qonağımızdır. Çox qorxurdum. Gedə çıldağa. Bu yerə yanar dağ deyirlər. Gən bir dən gedə alman atına baxaq. Müşfik, balıq hani? Dəvam kitabı yiyəcəyik. Baş sponsor Rio kokteylləri, sponsorlar halal zəhmət ət məhsulları və Eskado Import Export Company. Turbaz, bazar günü, saat 13-də, Xəzərdə.